verdi işte sefer yalnız kendilerini getirdim. Dün onu işte. Hanım tatilde olmuşum ister misin çıkıp çıkarar? Olmaz. Mikrofon derin yanında yaptığınız görev. Hayır. Siz hakkında koy desin. Mertemeni ben yaparım. Genel beni kabul edemişim. Çal o lan bize işin mi yapsın? Hoşunuz gelmiyor çıkabilirsiniz alda. Buyurun. Vurmaq, öldürmək, bu tür şeyləri təbliğ eləmək deyil, mən bunun tərəfdarı deyiləm.
sadece onu göstermek istiyor. Adaleti berdar edemek için. Bazen hayat bizi özür, zor, cüz tətbiq edemek məcburiyyətində qoyur. Ve bu o kadar təbii bir məsələdir ki, o kadar təbii bir haldır ki, dünyada bir çox qanunlarda, o cümlədən Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin son zərurə adlanan 38-ci maddəsində bu məsələ öz əksini tapır. Dünyada elə bir xalq yoxdur ki, o xalqın keçmişində xüsusilə də haqsızlıq hökm sürdüyü ərəfələrdə öz fəaliyyəti ilə seçilən və bugün dəhrəman hesab olunan insanların əməllərində cinayət olmaz. Bizim çox da uzaq olmayan tariximizdə görkəmli ictimai-siyasi xadim Ağabəy Ağaoğlunun yaratdığı fədailər, sonralar difailər adlanan məhvi təşkilatın üzvləri, əlbəttə ki, biz onları qəhrəman sayırıq. Həmən difailərin üzvləri Gəncə qubernatorunun müşaviri Kriçenskini törətdikləri haqsızlıqlara görə Gəncədə düzələ yerinin qabağında güllələmiş. Və çox maraqlıdır ki, həmən bu Kriçenskini güllələyəndən sonra gecə ikən şəhərin müxtəlif yerlərinə bu məmurun cəzalandırılmasını izah edən müraciətdə yazıb yapışdırmışlar hər yerə. Ki, qoy hamı bilsin ki, bu məmur hansı səbəblərə görə cəzalandırılmışdır. Və ki, qoy digər, bu tip məmurlar da bu hadisədən özlərinə bir dərs çıxarsın. Bu bir tarixdir. Bizim tarix, fəxri tarix. Mən sizə sual verirəm, bu tarix sizə heç nəyi xatırlamır? Heç kəsi xatırlamır. Yunus Səfərovun əməllərini xatırlamır. Yunus Səfərov. Eynən. Eynən difailər kimi. Tarixi lazımdır. Eynən difailər kimi məmuru cəzalandıran və sonra da bunun səbəblərini ictimaiyyətə çatdırmaq niyyətində olan Yunus Səfərovun əməllərini xatırlamır. Əlbəttə ki, xatırlamır. Və yaxud difailərin digər əməllərinə baxsaq. Qasaq nəbini götürsə, onun təşəkkür dəstəsini götürsə. Əgər yerinə ittiham barədə danışırsınız. Əgər biz, xəbərdarlıq edər. Əgər biz onlara əgər siz, hüquq üstəndə. Qulaq asmaqsan. Son sözə bir geçsin. Qulaq asın, son sözə bir geçsin. Sən, səni duxun çatmaq. Məhkəm yukarıya gelir. Duxun çatmaq, həqiqəti var. Çox sözə deyək. Çox sözə deyək.